İran yerli televiziyalarının rəsmi olmayan mənbəyə istinadən yaydığı məlumata görə ixtişaşlarda ölənlərin sayı 35-ə yüksəlib. Rəsmi məlumatın da açıqlanacağı bildirilib. Tasnim Xəbər Agentliyinin xəbərində isə qeyd olunur ki, oktyabrın 1-də ölkənin müxtəlif şəhərlərində dövlətə dəstək nümayiş etdiriləcək. Bu, etiraz aksiyalarına qarşı çıxanların yürüyüşü olacaq. Bu arada Gilan polisi şəhərdə baş verən ixtişaşlarla bağlı hesabat açıqlayıb. Polis rəisi Əzizullah Meleki bildirib ki, polis və inqilab keşikçiləri ordusu tərəfindən ictimai təhlükəsizliyi təhdid edənlərə qarşı əməliyyat keçirilib. Ümumilikdə 739 nəfərin saxlandığını qeyd edən Meleki bu şəxslərin 60-ının qadın olduğunu deyib. O bildirib ki, onların əksəriyyəti cilanlı olmayıb və xaos yaratmaq, İctimai yerlərə və şəxsi mülklərə ziyan vurmaq üçün başqa şəhərlərdən gəldiyi müəyyən edilib. Meleki həmçinin Gilanda təxribat şəbəkəsinin aşkar edilərək həbs edildiyini, əməliyyat zamanı çoxlu sayda silah sursatının ələ keçirildiyini bildirib. Əyalətdə baş verən hadisələr zamanı itkilərlə bağlı məlumat verməyən Meleki, 104 polisin yaralandığını, çox sayda ictimai nəqliyyata zərər vurulduğunu qeyd edib. Xatırladaq ki, İranda nümayişlər 22 yaşlı Mehsa Əmininin əxlaq polis tərəfindən saxlanıldıqdan 3 gün sonra nəzarətdə dünyasının dəyişməsindən sonra başlayıb. Etirazçılar onun döyülərək öldürüldüyünü iddia edirlər. Rəsmi açıqlamada isə bildirilir ki, qız epilepsiya və ya ürək tutmasından ölüb. İlkin Cəlilzadə, ASTV Xəbər.